Heydər Əliyev Fondu və Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Azərbaycanın mədəniyyət paytaxtı Şuşada müxtəlif ölkələrin kulinarları bir araya gəliblər. Ləziz istiamlar bayramına çevrilən Şuşa 1-ci Beynəlxalq Kulinariya Festivalında bu şəhərin qədimliyi, gözəlliyi, Azərbaycan xalqının qonaqpərvərliyi bir daha nümayiş etdirilir. Festival çərçivəsində Azərbaycanın milli sənətkarlıq nümunələri də sərgilənir. Yolumuz 44 günlük vətən müharibəsi zamanı ordumuzun keçdiyi zəfər yolu ilə qədim diyaradır. O məkana ki, bir zamanlar niskilimiz, indi isə qürur yerimizdir. Saat 9-un yarısını göstərir. Uzaqdan əzəməti və sınmayan duruşu ilə Şuşa qalası görünür. Şuşaya məni ikinci dəfə gətirən bu mədəniyyət paytaxtında 30 ildən sonra yerli və xarici qonaqların iştirakı ilə keçirilən Beynəlxalq Kulinariya Festivalıdır. Ləziz təyamlar məkanına çevrilən yurdumuzda ilk dəfədir ki, belə bir festival keçirilir. Tədbirdə Azərbaycanın bölgələri ilə yanaşı müxtəlif ölkələrdən blogerlər, qida ekspertləri və aşbazlar da iştirak edirdi. Hər kəs milli mətbəxini gələn qonaqlara təqdim etməyə hazırdır. Biz çox fəxr edirik ki, bu festivala bizi də dəvət ediblər. Burada Malayziya yeməklərini təqdim edirik. Həmçinin mən qeyd etməliyəm ki, Şuşaya ilk səfərimdir. Bu yer həqiqətən də çox heyrətamiz bir yerdir. Hazırda öz stendimizdə 4 müxtəlif yemək nümayiş etdiririk. Nə mutlu ki, Şuşaya gəlmişsiniz. Çox gözəl yerləri var, çox tarixi yerləri var. Yani heyecanlandım birden Şuşa'nın adını çekince. Buraya geldik işte festivale. Festival çok da hoşumuza gitti. Çok memnunuz. Allah inşallah o Bakü'dekilerin hepsine Şuşa'yı görmeyi nasip etsin. Burada takdim edeceklerimiz Türk kahvelerimiz var bizim. Böyle sergimize bu şekilde devam edeceğiz işte. Yemeklerin lezzetinden doya bilmeyen konaklar bölgelerimizin takdim ettiği mehsullardan ağız dolusu danışırlar. Kimi yemek yer, kimi isə musiqi sədaları altında Şuşanın gözəlliyindən feyziyab olur. Kimi də sərgi pavilyonuna yaxınlaşaraq təqdim olunan əl işlərinə baxır. Bununla da kifayətlənməyənlər var. Onlar da peşəkar aşbazların ustad dərslərinə qatılaraq yemək hazırlamağın incəliklərini öyrənir. Biz bu günləri burada Qarabağ kebablarını təqdim eləyəcəyik. Boyanalı aşı, cızbız, qatıq aşı bu yeməkləri biz qonaqlarımıza təqdim eləyəcəyik. Bizə həvalı olan mətbəx Bakının Abşeron zonasına olan mətbəxdir. Biz hal-hazırda bugünkü gündə Bakı fincanı mütəncəmdir, Abşeron zonasının ən qədim yeməklərindən olan Bakı paxlavasıdır, əncir fərəzdir və xilə kutabıdır. Bugünkü gündə hər bir bölgələrdə bildiyimiz kimi xarici aşbazlar da burada bizlə bir yerdə çin-çinə çalışır. Festival zamanı Şuşada təkcə dünya xalqlarının təamları deyil, həmçinin müxtəlif ölkələrin maddi və mənəvi dəyərləri də təqdim olunur. Budur, Üzeyir Hacıbəyovun vətənində Arşın Malalanın sədaları da eşidilir. Tədbirdə həmçinin milli sənətkarlıq nümunələri, kulinariyaya dair nəşrləri sərgilənən gördük. Ən əsası isə Qarabağ xalçaları ilk dəfə doğma məkanda nümayiş olundu. Maya Sabir qızı Zaur Ağamir, İTV Xəbər, Şuşa.